Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində, Seviş qəsəbəsində, yəni Məsəti qəsəbəsində, 4-4 torpaqda, bax, qarşıda gördüyünüz belə bir iki mərtəbəli həyət evi satılır. Qiyməti 62 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda bağçasını göstərirəm. 7 ədəd ağac növü var. 4 tərəfdən kubiklə hörülüb. 4 tonluq su baseynisi var. 1,5 su bakı var. Bax, bura deməli belə bir əldamıdır, 3-ün 4-dədir, bu cürdür. Buram bu zonadır. Qiyməti 62 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi isə hamamına keçirəm. Hamamı təmirlidir. Hal-hazırda razibalkanı görürsünüz. Bura isə bax, hamamıdır. Sənədi ilkin sənəddir. Eyni zamanda arxivarajı var. Yəni mən siz də bilirsiniz ki, bax, bu sənədlər ilə ancaq etibarnamə yolu ilə alqı-satqı olunur. Bax, sol tərəfdə gördüyünüz qapı birinci mərtəbənin mətbəğidir. Hal-hazırda orada əşyalar olduğu üçün bağlıdır. Bax, bura deməli birinci mərtəbənin mətbəğidir. İndi isə birinci mərtəbənin zalını sizə göstərirəm. Zalın uzunluğu 7, eni 5 metr. Yəni bax, bura birinci mərtəbədir. Yəni hardasa bir 5-6 pilləkən aşağı düşsən, bura isə otaqlardan biridir. Hal-hazırda mən sizə birinci mərtəbəni göstərirəm. Deməli bu həyət evi 11 nömrəli marşrutun son dayanacağının 180 metr məsafədə yerləşir. İstiqamət şəhər olduqda 20 anın keçdiyi yoldan 20 metr məsafədə yerləşir. Yəni bunlar konkret ölçüdə ola bilər bir neçə metr, yəni ola bilər 3 metr, 5 metr. Səhv edə bilərəm, ancaq ölçüm həqiqətən belədir. Bax, qarşıdan baseynisini görmək mümkündür. İndi mən sizə göstərirəm baseynisini. Deməli, indi sizə ikinci mərtəbəyə qalxıram. Bax, bu həyət evinin deməli küçədə bir obyekt yeri var. Bax, həmin obyekt yerini, pəncərəsini görmək mümkündür. Hal-hazırda işləmir. İndi isə mən deməli navesin alt hissəsini, eyni zamanda məhləsini, bax, navesin alt hissəsi böyükdür. Eyni zamanda, bax, deməli, dörd tərəfdən gördüyünüz kimi kubiklə hörülüb, hündürdür. Baxçasında gördünüz. İndi isə ikinci mərtəbənin deməli zalına keçirəm. İkinci mərtəbənin zalı 10 metr, eni 5 metrdir. Bax, bu cür təmirlidir. Polu taxtadır. Otaqlar 5-in 5-ədir. Qiyməti 62 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenidən mən sizə ikinci mərtəbənin otaqlarından birini göstərirəm. Otaqlar həqiqətən böyükdür. 2 qat kubiklə hörülüb, hətta evin içərisində olan barada 2 qatdır. Bura isə deməli ikinci otaqdır. Belə alınır ki, deməli 2 zal, 4 otaq, 2 mətbəx, 1 hamam olan həyət evinin qiyməti 62 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bura isə mətbəğidir, 4-ün 4-dədir. Yəni pəncərəsində görmək mümkündür. Mətbəx mebeli evdə qalır. Bax, yenidən mən sizə internet xətti var. Yəni bütün xətlərin hamısı var. Burada yenidən mən otaqların necə yerləşməyini sizə göstərirəm. Bax, belə sizlərə uğurlar.